86 yaşlı ana əlinin zəhməti ilə tikdiyi evindən çıxarılır. Yaşlı ana iddia eləyir ki, yurduna yələnərək onu oradan qovan böyük. Həyat yoldaşı öləndən sonra taleyinə kirayələrdə, sığınacaqlarda yaşamaq da var imiş bu ananın. Acınacaqlı vəziyyətə əməkdaşımız Vasif Vaqifoğlu araşdırıb. Məhz ana adı üçün, torpaq adı üçün minlərlə oğlanlarımız şəhid olaraq öz canlarını fəda etdilər. Amma oğlanlar var ki, hələ də anasına sahib çıxa bilmirlər. Qazax rayon sakini 85 yaşını artıq ömrünü sürüb, 86-nı qeyd edən Bəhriyə nənəni məhz övladlarından biri öz yaşadığı evdən küçəyə atıb. Qazax rayonunun yuxarı salahlı kənd sakini olan 86 yaşlı Bəhriyə İbrahim qızı Həsənəliyeva iddia edir ki, öz əli ilə tikdiyi halal evindən böyük oğlu onu çıxar sahiblənib. Kənddən ayrı çəkdim, qonuzun qonşudan ayrı çəkdim, dedim, ya, üç qardaşı bir-birinə aralar dəyməsin, yazdığım, yetməm, heç kimim yoxdur. Bu işlərə yol verməyim, hamısını uddum, uddum. İndi də gəl, gör, mən harada yaşayıram, niyə yaşayayım burada, nəyə görə yaşayayım? Bəhriyə Həsənəliyeva 1954-cü ildə Qazax rayonunun Qaymaqlı kəndində Məmməd Həsənəliyevlə ailə quraraq Yuxarı Salahlı kəndinə gəlin köçüb. Onun bu evliliyindən 3-ü oğlan, 2-si qız olmaqla 5 övladı olub. Müsahibimizin sözlərinə görə ailədə söz-söhbət Böyük Vətən Müharibəsi veteranı olan həyat yoldaşının 2003-cü ildə ölümündən sonra başlayıb. Deyir, adıma keçir, səni başımda saxlayacağım. Deyirəm, adına niyə keçirim, hələ mən dururam. Mən öləndən sonra da boynu, yaqın ki, vəsiyyət eləyərim, sənə verərim. Səndən başqa mənim iki oğlum var. Demə, mülkə görə olub, məsələn. Hə, mülkümə görə. Özgə, nəyə görə, heç nə. Hazırda Bəhriyə Həsənəliyeva ailənin 4-cü evladı Nazimin kirayədə qalır. Bəli, hal-hazırda mən durum qulağında bazım şeylə köməkli eləyir. Yəni, onun məqsədi ev adına köçürməkdir. İndi yəqin ki, ev onun olar, anadır, kim istəsə ona verər. Hələli, anaya qulluq eləmək, anaya şərait yaratmaq, bu bizim borcumuzdur, qardaş. Eyni sözləri ailənin digər bir övladı da söylədi. Hətta balanın 9 ay bətnində gəzdirdiyi doğma anasına təhqiramiz ifadələri də bir ayrı. Bunu da qızının dilindən eşitdik. Küçələrdə qalıb özü təhqirlə nələr olmayan şeylər deyir arvadımın vanına. Yəni, şükür Allaha, Allah canınızı sağ eləsin, kəndin elim içindəsiniz, uzaq yerdə deyir. Yəni, bilin, görün, o nə tər adam olur var. Daha sonra üst tutduq sözü gedən ünvana, Yuxarı Salahlı kəndindəki Həsənəliyevlərin ata yurduna. Qarşımıza elə ailənin böyük oğlu olan 66 yaşlı Razim Həsənəliyev çıxdı. Söhbət əsnasında bildirdi ki, məsələlərin bu həddə gəlib çıxmasının səbəbi digər qardaş bacılarıdır. Bəlkə qanun mənə deyəcək ki, sənin ixtiyarın yoxdur. Yaşama burada, atanı da nahaq cənazasını götürdübsən, qarxanam tökəcək, çıxıb gedirəm, mən qanunla qanunluq eləmək olmaz. Artıq uzun müddətdir çəkişmələrlə el obaya səs salan bu məsələ Qazax rayon məhkəməsinə qədər gedib çıxıb. Məsələnin həllinə də məhkəmənin qərarından sonra nail olunacaq. Vasif Vaqifoğlu, Rəşad Əli İskəndərov, Vüsalə Vəliyeva, Space Qazax.